Viyana'da Azərbaycanın Baş Prokurorluğu və BMNT-nin Narkotiklər və Cinayətkarlıq üzrə İdarəsinin birgə təşkilatçılığı ilə xüsusi sessiya keçirilib. Cinayətin qarşısının alınması və ədalət mühakiməsi yolu ilə insanlar və planeti qorumaq. Viyana'dan Bakiyadə sessiyada çıxış edən Baş prokuror Camran Əliyev ölkəmizdə COVID-19-a hazırlıq işlərinin ən yüksək səviyyədə aparılmasından danışıb. Tədbirdə COVID-19-un promo çarkı nümayiş etdirilib. Səfər çərçivəsində Baş prokuror Camran Əliyev və BMT-nin baş katibinin müavini Gadavai arasında iki tərəfli görüş keçirilib. Görüşdə hər iki tərəfin yüksək səviyyədə əlaqələrindən məmnunluq ifadə olunub.